Salam əleykum Azər müəllim. Necəsiz? Salam müəllim, xoş gəlmisən. Necəsən? Çoxdandır sizi görmürəm. Əldə bıçaq. Səni ayda bir dəfə tuturam da. Hə, əldə bıçaq qardaş. Təzə sveji qəddarlığından əl çəkmirsən. Görsən, Bu, bu hinduşka da, hə, qardaş. Bəli, Nə bəli. gözəl. Nə çox, neçə kilo olar o Rəhman? Bunlar hamısı bütün çəkək də. Bir dənə elə belə çək, maraqlıdır, maraqlıdır. Çəkək Qəşəng. bax, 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 bax. Yağlı, yağlı, gözəl. Salatsız da hələ 2 kilo yarım. 2 kilo yarım, qəşəng, qəşəng. Əladır. Qazları görsən. Bu qazdır, Bax, bu qazdır. Yəni bu da ləçvəsi. qaz. Görsən yeməmisən deyir. Hə, qaz ətini. bəli, bəli, pis Havalar da damlarımıza. soyuyub. Qəşəng, sezonudur. Qara doğru gedir yavaş-yavaş. Bəli, bəli. Çox Yəni qəşəng. Yemək lazımdır. Bərəkətli olsun Azər, çox qəşəng. Çox sağ ol qardaş. Mən görürəm, görürəm, ləzzətlidir. Bəyənirsiniz. Quyruğa bax. Bilməm niyə. Quluşitel söhbəti bu da. hə? Ay sağ ol, ay sağ ol. Bu mənim maşınıma qoşmaq olar. Mənim maşında quluşitel cırıqdır biraz. Deyir niyə yemiyor? Ha, ben deyim mən niyə yemirsən buna bax. Ləzzətli, ləzzətli, qəşəng, Doğrudan qəşəng. ləzzətlidir. Əlaçı. Sağ ol qardaş. Nə etmək lazımdır? Belə məhsulları gəlib. Bərəkətli olsun. Ehtiyat et, gəlib onsuz da gələcəklər. Bunu görün gələr. Mən gəlmişəm, onlar da Hara gələcəklər. gəlmək lazımdır? Bizim şəhər restoranı. Bəli, Sumqayıt Öpürəm. şəhəri 11-ci Xeyir olsun, bizim xeyir şəhər. olsun. Sağ ol. ol.